Buna himayədarlıq edənlər də Ağsu rayon şöbəsi olub. Çox təəssüf ki, onunla belə bu işə ciddi baxılmadı. Kanalımıza Ağsu rayon sakini Vüsalə Məmşova müraciət edərək bildirir ki, onun 13 yaşlı oğlu Nihat Məmşov 6 nəfər şəxs tərəfindən öldürülüb. Lakin işdə bir nəfər təqsirli, qalan 5 şəxs isə şahid qismində qeyd edilib. Şikayətçi bu işə düzgün baxılmadığını və bunu polisin ört-basdır etdiyini deyir. Vətəndaş məsələnin dəqiq araşdırılmasını və cinayətkarların cəzalandırılmasını xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ki, iyun ayının 15-də mənim 13 yaşlı evladım Nihat Məmişov Vüqar oğlu 6 nəfər kimliyi məlum olan şəxslər tərəfindən qətlə yetirilib. Onlardan yalnız 1 nəfər təqsirləndirilən şəxs 5 nəfər şahid kimi qələmə verilib. Buna himayədarlıq edənlər də Ağsu rayon şöbəsinin Ağsu rayon şöbəsi olub. Mən dəfələrlə bir ana kimi müraciət etdim prokurorluğumuza. İradımı bildirdim ki, mənim evladım 6 nəfər tərəfindən öldürülüb. Niyə görə bir nəfərin təqsirləndirilən şəxs kimi qələmə verilir? Çox təəssüf ki, onunla belə bu işə ciddi baxılmadı. Yenə də bir nəfər üstündə istintak gedir ki, bir nəfər öldürüb. Amma cinayətkar 6 nəfərdir. Buna himayədarlıq edənlər də polis şöbəsi olub. Ağsu rayon polis şöbəsi olub. Baxmayaraq ki, Nihat Məmişovun atası həmin şöbənin polis nəfəridir, polis işçisidir. Onunla belə bu uşağın qanı ilə oynadılar, bu uşağın qanını batırdılar. Mən prezidentimizdən xahiş edirəm, müraciət edirəm ki, bir ana kimi mənim evladımın qanı batmasın. Çox xahiş edirəm sizdən. Biz dəfələrlə o prokurorluqda olsaq da, çox təəssüf ki, hələ də istintak bir nəfər üzərində gedir. Mən bundan razı deyiləm. Mən haqqımı tələb edirəm. Mənim evladımın ölümünə səbəbkar 6 nəfər cinayətkardır. Mən onların 6-sının da tutulmağını istəyirəm. 6-sına da cinayət işi açılsın istəyirəm. Bir ana kimi xahiş edirəm. Çox güman edirəm ki, mənim də evladımın qanı yerdə batmaz. Dövlətimizdən, prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm. Mənim evladımın qanını batırmasınlar. Çox xahiş edirəm.